Marabut Kayıp'te, ümumiyyətlə, konservatoriyalarla, xarici konservatoriyalarla proyektlərimiz çoxdur. Bu proyekt Norveqiyaya aiddir və Norveqiya ümumiyyətlə özünə məxsus yeri var Bakı Musika Akademiyası ilə əlaqədə. Və artıq 7 ildir biz Bergen Universitetinin Qriq Akademiyası ilə çox sıx əlaqədəyik və bu əlaqələr davam edir. Tələbələrimizin çox sayılı tələbələrimiz, başqa bakalavr magistr pillələrində orada təhsil alırlar və professor tələbə müəllim mübadiləsi olur akademiyalar, konservatoriyalar arasında və bugünkü proyektimiz daha maraqlıdır. Müştərək orkestr yaranıb, simli alətlərimizin Bakı Musika Akademiyasının tələbələri, nəfəs alətləri Bergen Universitetinin Qriq Akademiyasının tələbələri və ümumiyyətlə böyük bir konsert olmuşdur artıq Bergen'də və bu konsert orada ifa olmuşdur. İndi isə bugün bu əsərləri, Norveç bəstəkarları və Azərbaycan bəstəkarlarının əsərlərini biz bugün Bakıda, bizim Bakı Musika Akademiyasının böyük zalında işləyəcəyik. Çox sağ olun diqqətinizə görə. Hər vaxtınız xeyir, hörmətli qonaqlar. Bakı Musika Akademiyası və Bergen Universitetinin Qriq Akademiyasının tələbələrindən ibarət olan orkestrin konsertinə başlayırıq. We begin to the concert of the joint orchestra from Bakı Musika Akademi and Greek Academy of the Bergen University. Dirijor Ricardo Adriazola. Conductor is Ricardo Adriazola. Kari Telstad Sandin, Vals öğrenerken. Kari Telstad Sandin, Learning to Vals. The first part, lightheartedly at dawn. Second part, seriously at midday. Third part, gracefully into the night.
Əsəri səsləyəcək olan Norveç bəstəkarı Harald Sedrik haqqında öz təəssüratlarını bölüşmək istəyir. Mr. Ricardo would like to share his impression about the Norwegian composer Harald Sedrik, whose piece is going to be performed now. Harald Sedrik Norveçya'da çok önemli simfonik müziği eserleri besleyen bir bestekar olmuştu. He wrote a lot of symphonic music, a lot of piano music, and quite a few chamber works. O eserlerine hemçinin folklor nümuneleri getirmiştir.
Kaptan Yıldırım. He is one of the great composers of the 20th century, so I'm very happy to introduce his music to Azerbaijan. O 20. asrın çok önemli ve görkemli bestekarlarından biri olmuştur. Ve ben çok şadım ki onun eserini Azerbaycan'da ifa ederim.
Thank you.
Stravinsky, Suita Pulcinella. Igor Stravinsky, Pulcinella Suite. Thank you.
Thank you.